motor getdik. Qasqan təqdimlə qardaş. Adın nədir? Cəlal. Adın nədir qardaş? Ay zəhər, ay zəhər. Görürəm belə mərtəbə uşaqlar. Bu şey yox, ay zəhər. Gəlin bəri. Samir tanımasın. Samir eşkin. 22, 56, 22. Patəft ol lan. Hayır yok. Kafa bile klasika basın da. Yok. Klasika bile. Kafa bile tavsiye et olsan. 22, 23. Komandir o klasika olmalı. Kafa bile misal materyal mesela bunu. Ölenler emir. Haradan birisi. 50'lerde keşfili yanları yapmayın. İki sefere neyli? 22.92. Mən demədim, sən dedin, daha düzdür, 20 maaq. Bir həftə olsa 20 maaq. 22.92. Yox, o da ikinizdə bir qeyd edəyərəm, onu eləyərəm. Bax, səni yazdım buram, yax, səni yazdım buram, səni yazdım. Sağla, o səhər qeyd olunan 90'lar var. Onların adlarını götür, gün ərzində, günün sonuna qədər onlar təllini tapmalıdır. Qəmə, götür bir-bir maraqlan. Saat 5-də soruşacağım sənə. Adlar var onda. Qeydini tapaq görün nə ilə bağlıdır o kitabdan da. Hamısından əlaqə saxla. Saat 5-də səndən soruşacağım. Nə ilə görülüm o ilə bağlıdır. Komandir, aydındır. Bu səfər saxlamışam mən. Bu səfər saxlamışam, bəli. Bu səfər saxlamışam, onlar gedirin mən. Elin, sən notifa qazında bir kava var. Hə, həm öz adımdır. Hə, öz adımdır. Bizə ikimizə ikimizə. Hə, mən öz adımdır. Hə, ikisi də var, ikisi də var, ikisi də var. Hə, tamam. Familiyə qədər. O da bunu yazdım, sen yazdım. Ay yoldaş, ay! Gel, hadi. Gel onu, koy. Gel bunu, onunla göstereyim. Bu yazı bana gelin daha. Müslüm Namzat abi. Ben şehirde kalın, Koçun yanında. Tabii, şeyde. Koçun yanında. Koçun yanında. Abi. Polis orada oldu. Polis basan koyacak, hemen şehirde kalın. Ben sen, adı ne senin? Süphan, hala sen. Süphan, olmaz abi, dört şefer yazdım, olmaz açık yok Süphan. Tabii tamam dedi olmaz. Bunu bey diyorum. Yok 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 bunu okuyayım. Yok bu yazı bank edeceğiz. Bunu bey olmaz ya da olmaz. Bunu da bir dedi sen de. Yok yok. Elle. Oldu. Ha. Devam edelim.